Soy kökümüzün formalaşmasında iştirak etmiş xalq, Qıpçaqlar. Türk xalqları tarixində mühüm əhəmiyyət daşıyan və Türk tarixində ya şanlı və yaxud qeyri-şanlı izlər buraxmış tayfalardan biri də Qıpçaqlardır. Onu da deyim ki, Qıpçaqlar hazırki Türk xalqlarının əksəriyyətinin soy kökündə yaxından iştirak etmiş, o cümlədən Azərbaycan türklərinin tarixində yaxından iştirak etmiş bir Türk xalqlarından biridir. Qıpçaq formasında işlənən bu sözə Çin mənbələrində Kinça formasında işlənir. Avropa mənbələrində isə bu müxtəlif adlarla Kuman, Palavet, Ərəb mənbələrində isə Kifçak və yaxud Qıpçaq formasında işlənir. Və bu sözün etimologiyasını iki cür izah etmək olar. Bir, onların tamğası baxımından, digər tərəfdən onların xarici görünüş baxımından. Onu da deyim ki, orta əsrlərdə xarici görünüş baxımından ayrı-ayrı xalqlara ad verilməsi çox geniş yayılmışdır. Onlardan biri də elə Qıpçaqları götürmək olar. Məsələn, Çin dilində Kinça dedikdə göy göz sarı saçlı adam nəzərdə tutulur. Və hətta Çin mifologiyasında da göy gözlü sarı saçlı adamlar haqqında danışanda onların Kinça olduğu nəzərə çarpır. O ki, qaldı Palavet və ya Kuman formasında işlənir, yəni Avropa dillərində, istər Slavyan dilində, istərsə də Yunan və Latın mənbələrində. Burada Kuman sarışın, beyaz, ağ dərli bu mənanı daşıyır. Ukraynalıların dövlət bayrağında Qıpçaq tamğası. Ərəb mənbələrində, xüsusilə də bunun haqqında daha çox Mərvazi məlumat verir. Burada isə Qıpçaq və ya Qıpçaq şəklində işlənir. Bu isə birbaşa onların totemi ilə bağlı olan bir şeydir. Belə ki, Qıpçaqların totemi bir-birindən ardında dayanmış və kəskin şəkildə hiss olunan iki bıçaq formasındadır. Və bu iki bıçaq şəklində işlənən tamğa sonradan onların etnonimlə, yəni Qıpçaq formasına çevrilmişdir. Hazırda Qıpçaqların bu tamğası aydın şəkildə Ukraynanın dövlət bayrağında görmək mümkündür. Bu da bir daha sübut edir ki, Ukrayna xalqının soy kökündə iştirak etmiş xalqlardan biri də məsələ Qıpçaqlar olmuşdur. Çünki erkən orta əsrlərdə indiki Şərqi Avropa düzənliyində yaşayan Xəzərlər, Qıpçaqlar sonradan Ukrayna xalqının soy kökündə yaxından iştirak etmişdir. Daha bir tarixi mif, Qıpçaq-Oğuz qarşıdurması. Qıpçaqlarla bağlı çox təəssüf ki, istər elmi ədəbiyyatda, istərsə də elmi publisistik və yaxud kino filmlər deyək əsərlərdə bəzən Qıpçaqlara çox yanlış mövqedən münasibət bildirilir. Məsələn, az qala Qıpçaqlar yırtıcı, vəhşi, dağdan bu cür təsvir edilir. Hətta bizim dastanımızda, məsələn, Azərbaycan türklərinin yaratdığı, eləcə də digər türk xalqlarının təbii ki, ortaq olan, yəni Oğuz türklərinin Dədə Qorqud dastanında, məsələn, Qıpçaq obrazı o qədər bariz şəkildə görünmədiyi bir halda, biz çox təəssüf ki, filmlərdə orada Qıpçaqlarla Oğuzların savaş səhnələrini göstəririk. Əslində isə daha dərinə varsaq, Fəzlullah Rəşidəddinin əsərində Qıpçaqlar heç də Oğuzlara yad etnos kimi göstərilmir. Və Fəzlullah Rəşidəddinin Cəmi Ət-Təvarixində Qıpçaq adının yaranması, Qıpçağın kim olması, Qıpçağın pasportu verilir. Belə ki, savaş zamanı Oğuz Xaqan döyüşdə olarkən onun qadınlarından biri ağac çovuşunda uşaq dünyaya gətirir və Oğuz Xaqan döyüşdən qayıdandan sonra görür ki, bunun uşağı ağac qabığında doğulub, uşağı qucağına alaraq qabucuğum, qabucuğum deyə onu əzizdir və ona Qıpçaq adını verir. O ki, qaldı Qıpçaqlarla Oğuzların savaş məsələsinə. Təbii ki, Qıpçaqlarla Oğuzların savaşması İslam dinini qəbul etmiş Oğuzlarla, hələ köhnə inanclarını saxlayan Qıpçaqlar arasında təkcə, belə deyək, siyasi baxımdan deyil, eyni zamanda funksional baxımdan ola bilərdi. Bu da birinci növbədə təbii ki, daha çox coğrafi areala sahib olmaq uğrunda olan mübarizə idi. Və çox vaxt biz Qıpçaq-Oğuz savaşlarını təkcə Qafqaza gətiririk. Bu kökündən yanlışdır. Bu savaş bütün, deməli,
Xəzər dənizinin istər şərq, istərsə qərb tərəfində davam edirdi. Qıpçaqlar, muzlu əsgərlər, yoxsa siyasi maraq daşıyıcıları? Çox vaxt yenə də yanlış olaraq qıpçaqlar sanki pul müqabilində muzlu savaşçı kimi təsvir eləməyə çalışırlar. Bu da kökündən yanlışdır. Niyə? Çünki o dövrdə özü iqtisadi tənəzzül keçirən Abxaziya çarlığı, hansı ki sonradan Kartli çarlığına çevrildi, nə qədər iqtisadi gücü var idi ki, o 40 min qıpçaq döyüşçüsünü pulla təmin eləyə bilərdi. Əslində, Atraq xan, hansı ki qıpçaq xan idi və gücülərin David Aqmaşanı belə adlandırdıqları qurucu Davidə köməyə gəlmişdi 45 min öz döyüşçüsü ilə, o da çox vaxt təəssüf ki, yanlış şəkildə göstərilir. Bu 45 min qıpçaq para pul xatirinə gəlməmişdi. O, Oğuzlarla davam edən savaşların nəticəsi idi. Və çox təəssüf ki, erkən orta əsrlərdə, hətta klassik orta əsrlər dövründə yaşayan qıpçaq bugünkü 21-ci əsr Azərbaycanlısının, 21-ci əsr qazağının gözü ilə baxa bilməzdi. Və Azərbaycan türkləri içərisində qıpçaq, Oğuz düşmənçiliyi yaratmaq, faktı bu milləti parçalamaq deməkdir. Niyə? Çünki Azərbaycan türklərinin soy kökündə, əgər götürüb müqayisə eləsək, ən azından Azərbaycan türklərinin 30-40%-ə yaxınında qıpçaqlıq elementləri var. Qıpçaqlardan qalma dialekt. Gələcəm, gedəcəm. Ən azından Azərbaycan dilinin dialektologiyasına məşğul olan adamlar bunu bilmədilər ki, J hərfi ilə səslənən sözlərin əksəriyyəti qıpçaq mənşəlidir. Və qıpçaqlar təkcə Azərbaycan türklərinin yox, eyni zamanda qazaqların, qırğızların, hətta altaylıların da soy kökündə iştirak eləmiş qədim türk tayfalarından biridir. Onda deyim ki, məsələn, bizdə gələcəm, gedəcəm, biz bu formada işlətsək də, heç olmasa sözün əvvəlində gələn o c hərflərini, c və y hərflərini heç olmasa Oğuz formasında dediyimiz halda Qazaxıstanda hətta yoldaşa joldas, yumurtaya jımırta deyilir. Və Azərbaycan dilinin tarixi ilə məşğul olan görkəmli alimlərin əksəriyyəti də qeyd edirlər ki, Azərbaycan türkçəsinin formalaşmasında Oğuz türkçəsi ilə demək olar ki, eyni səviyyədə qıpçaq türkçəsi də iştirak edir. Kunlar, qıpçaq mənşəli macarlar. Tarixi mənbələrə müraciət eləsək, Kinçak formasında qıpçaqların yayılma areallarının ən cənub-şərq istiqaməti, bu indiki Çin səddi boyundan başlayaraq, bu biri tərəfdə indiki Macaristana qədər geniş yayılmış bir etnosuydu. Və Manqollar tərəfindən darmadağın edildikdən sonra Qalqa döyüşündə, bundan sonra Cənub-Şərq Avropada qıpçaqların böyük bir qismi indiki Macaristan ərazisinə köçmüşlər Bonyak xan vaxtında. Və onda deyim ki, bugün Macarların Kun familiyası, Kun soyadını daşıyan adamların əksəriyyəti məhz Macar mənşəlidir. Və Macaristan ərazisində qıpçaqlarla bağlı nəinki toponimlər, eyni zamanda insan adları da qorunub saxlanılır. Macar dili hazırda dünya lingvistika sistemində Ural-Altay dil ailəsinə daxil edilən dillərdən biridir. Xristian ədəbiyyatının böyük bölümü qıpçaq dilində yazılıb. Və qıpçaq dili, belə deyək, yeganə türk dillərindən sayıla bilər ki, bu dildə eyni zamanda xristian ədəbiyyatı geniş şəkildə yayılmışdır. Və bu xristian ədəbiyyatının özünü də müxtəlif qismlərə bölmək olar. Çox vaxt biz səhvən deyirik, erməni əlifbası, əslində erməni əlifbası deyilən bir əlifba yoxdur. Faktiki olaraq bu əlifba Həbəş əlifbasıdır və belə deyək, dini mətnlərin yazılmasında istifadə edilən şərq xristianlarının əlifbasıydı. Məhz bu şərq xristianlarının əlifbası olan Həbəş əlifbasında, indi Lapona desinlər Hay əlifbası, bu əlifbada qalın-qalın kitablar yazılıb, xristian mətnləri yazılıb.
Və o xristiyan mətnlərində bizim dilimizdə belə başlayır. Allah yerinə daha çox tenqişlənir. Və eyni zamanda qıpçaq dili yeganə dillərdən biridir ki, türk dillərindən hələ orta əsrlərdə bu dilin Avropa dilləri ilə müqayisəsində lüğətlər meydana çıxıb. Məsələn, Codex Cumanicus, yəni Cumanların kodeksləri deyilən. Eyni zamanda 15-16-cı əsrlərdə Latın və qıpçaq dilində olan lüğət çap edilib. Tarixdə ilk Türkiyə adlı dövləti qurmuş qıpçaqlar. Qıpçaq türklərinin qurduqları ən möhtəşəm müsəlman türk dövlətlərindən biri Misir Məmlük Sultanlığıdır. Və o Misir Məmlük Sultanlığı ki, onun da sarayında yenə ərəbcə, türkcə, yəni ərəbcə, qıpçaqca lüğət ışıq üzü görmüşdü. Və Misir Məmlük Sultanlığı elə bir dövlət idi ki, ilk dəfə tarixdə Türkiyə adını daşımış dövlətlərdən biridir. Belə ki, rəsmi adı bu dövlətin, hansı ki, qıpçaqlar tərəfindən Misirdə qurulmuşdu, Dövlətə Türkiyə deyə keçir. Mənşəyi qıpçaq olan xalqlar, Macarlar, Ukraynalılar, Moldovalılar. Qıpçaqların soy kökündə iştirak etdikləri millətləri biz çeşidləsək, demək olar ki, təkcə yaxın və orta şərqdə deyil, eyni zamanda Avropada da görmək mümkündür. Və bunu təkcə Macarların timsalında deyil, eyni zamanda Ukraynaların soy kökündə, Moldovanların soy kökündə, məsələn, Besarabiya ərazisi faktik olaraq qıpçaqların yaşadığı ən böyük bölgələrdən biri hesab edilir. Və bugünkü Moldova Respublikasının da böyük bir qismi bilirik ki, 40-cı Rumuniyadan qopardılmış həmən Besarabiya ərazisidir. Bu, onu deməyə imkan verir ki, eyni zamanda indiki Bolqarstandakı türklərin soy kökündə, Rumuniyadakı türklərin soy kökündə, hətta Litva tatarlarının soy kökündə qıpçaqlar yaxından iştirak etmiş xalqlardır. Və Azərbaycan türkləri ilə eyni, belə deyək, o etnogenetik prosesi keçən qohum xalqlardan biri Qırım tatarlarıdır. Məsələn, Qırım tatarlarını böləndə sahil boyu yaşayanlar əsasən Oğuzlardır. Orta təbəqədə və şimalda yaşayanlar, dağlarda yaşayanlar isə qıpçaqlardır. Və bugünkü Qırım türklərinin dili ilə Azərbaycan türklərinin dillərindəki oxşarlıq daha çox bunu ilə bağlıdır. Hər ikisinin soy kökündə qalın bir formada qıpçaq etnosunun olması və qıpçaqların Azərbaycana, ümumiyyətlə, yaxın orta şərqə gəlməsini Rus tarixşünasında biraz cavanlaşdırıblar. Lakin Gürcü mənbələr isə bunu İranın ilk əsrlərindən bu prosesin getdiyini qeyd edirlər. Və hətta Gürcü xronikalarında sonradan gələn qıpçaqlarla əvvəlki qıpçaqlar arasında fərq qoyulur termin formasında. Belə ki, qədim qıpçaqlara Qaqani Qıpçaqı deyildiyi halda, sonrakı dövrdə, yəni 11-ci əsrdə gəlmiş, 11-ci əsrin sonları, hətta 12-ci əsrdə gəlmiş qıpçaqlara isə Axali Qıpçaqı, yəni yeni qıpçaqlar adlandırılır. Qıpçaqların yazılı abidələri. Qıpçaqların yazılı abidələrinə gəlincə istər epos formasında, yəni istər Madaykara, hansı ki o Altay türklərinin şah əsərlərindən biri sayılır, Alpamış dastanı. Bunlar qıpçaq dilində dövrümüzə gəlmiş. Manasın özü. Niyə? Çünki Qazaqlar, Qırğızlar, bunlar biz bilirik ki, qıpçaq dil qrupuna daxil edilir. Eyni zamanda dediyimiz kimi çoxlu şəkildə dini ədəbiyyat dövrümüzə qədər gəlib çatıb. Və həmin o qıpçaq dilində olan mətnlər hazırda da Qazaxıstanda xüsusi olaraq işlənib hazırlanır. Qarkavet isimli soyadlı deməli alimdir, Ukraynalı alim, hansı ki hazırda Qazaxıstan Respublikasında çalışır. O, bu mətnlərin üzərində işləyib və hətta qalın kitablar çap olunur. Kipçakski tekst, yəni qıpçaq mətnlər deyilən bir mətnlərdir və xeyli də qalın bir kitabdır. Lakin təəssüf ki, orada Codex Cumanicus hələ öz əksini tapmayıb, yəqin ki, o da bu yaxın günlərdə tərcümə olunur. Yəni, istər dini ədəbiyyat, istər epos olaraq qıpçaq dilində dövrümüzə qədər yetərincə ədəbiyyat gəlib çıxır. Dinin etnosu sıradan çıxarması. Adları türk,
özləri xristiyan olan bolqarlar. Elmdə belə bir şey də var. O xristiyan qıpçaqların etnik kimliyini itirmələri məsələsi. Qeyd etmək lazımdır ki, bəzən müəyyən bir dinin qəbul edilməsi həmən etnosun sondan öz etnik kimliyindən uzaqlaşdırmasına gətirib çıxardır. Dövrümüzdə buna məsələn bariz misal olaraq bugünkü Balqarları götürə bilərik. Faktiki olaraq Balqarlar, hansı ki Bulqariya formasında da işlənir, bunlar faktiki olaraq Volqa Bulqarları ilə eyni kökdəndilər və türkdülər. Ancaq xristianlığın qəbulu nəyə gətirib çıxartdı? Sonunda həmən o, deməli, indiki Bulqaristan ərazisində yerləşmiş Bulqar tayfaları xristianlığı qəbul etdikdən sonra Asparux dövründən Slavyanlarla evlənməyə qoyulmuş qadağa aradan qalxdı. Niyə? Çünki ikisi də eyni dinə xidmət edirdilər. Və bu qarışıq nikahlar nəticəsində biz artıq bugünkü Balqarların simasında Slavyan xalqlarından birini görürük. Adları türk adını saxlamaqla. Hayların sahibləndiyi Qıpçaq maddi mədəni irsi. Vaxtı ilə Qıpçaqların, xüsusilə xristiyan Qıpçaqların yaratdıqları ədəbiyyat, onların yaratdıqları maddi mədəniyyət nümunələri, onların yaratdığı məbədləri sonradan o məbədlərə kimlər sahib çıxdı, buraya köçürülmüş. Əslində isə yəni diafizit olmayan monofizit haylar sahib çıxdılar. 19-cu yüzyıldə bura köçürülən haylar. Və nəticədə hətta bugünkü Ermənistanın özündə belə Qıpçakavank adlı abidə indi də durur. Adından göründüyü kimi Qıpçaq kilsəsi. Təbii ki, tamaşaçılar da deyə bilərlər ki, kilsənin Qıpçaq və yaxud hay olduğunu nədən bilmək olar? Təbii ki, birinci növbədə onun arxitekturasından. Yəni, Qıpçaq türklərin monofizitə keçməsinin əsas səbəblərindən biri də ondan ibarət idi ki, türklərdə tək tengri prinsipi var idi. Yəni, o pravoslavlıqda olan ata ruh, oğul ruh və Allah, bu üçlük Qıpçaqlarda yox idi. Ona görə onların daha çox monofiziti qəbul etdilər və bu isə sonradan onların yaratdıqları mirasa hayların sahib olmasına gətirib çıxartdı. Lakin həqiqəti nə qədər gizlətsən də o istər-istəməz üzə çıxır. Və bugünkü istər Cənub-Şərqi Gürcüstan ərazisində, istərsə bugünkü Ermənistanın böyük hissəsində, Dağlıq Qarabağın böyük bir hissəsində olan o Qıpçaq abidələri təbii ki, öz sahiblərini gözləyir. Qıpçaq kilsələrində rəsimlər, qıyıq gözlü İsa peyğəmbər, qüdrətli hökmüdar Yusif Sacoğlu. Ermənilərin qancasar adlandırdıqları abidələr. Bundan başqa Hüseyn Həsən Cəlalyan, hansı ki sonradan o təmir elətdirdiyi abidə, yəni qancasar abidəsi, sonra Qıpçakavank abidəsi, sonra üç məzzinin özü əvvəlcədən ermənilərə mənsub deyildi. Yəni, ermənilər deyəndə mən daha çox təbii ki, hayları nəzərdə tuturam. O, bu bölgədə yaşamış albanlara və xristiyan qıpçaqlara aid olan abidələrdir. Hətta abidələrin birində, istərsə də Van yaxınlığında, yəni Axtamar monastırı dediyimiz monastırda çox qəribə bir faktla rastlaşırıq. Orada təsvir edilən insanların azacıq qıyıq gözlü və atın belində təhsil olaraq ox atdıqları rəsimlər var. Bu rəsimlər təbii ki, ermənilərə, haylara aid ola bilməzdi. Və o ustalar təbii ki, həmin o binanı tikdirən, onun sifarişçisi olan xalqı orada təsvir edirdi. Hətta əksəriyyətinin Orta Asiya formalı, yəni türk formalı xalatlarda nə qədər rəsimlər var. O rəsimlərin içərisində uzun müddətli analiz nəticəsində hətta biz Azərbaycanın qüdrətli hökmdarlarından olan Yusif Sacıoğlunun rəsmini tapdıq. Yəni, Arsurunun nəslindən olan Qagikin ona təzim eləməsi səhnəsi var. Birbaşa həmin Axtamar monastırında rəsmin içərisində, yəni o daş qabartma ilə orada təsvir olunur. Onu haylara aid etmək mümkün deyil. Eləcə də, dediyimiz kimi, o Qanzasar monastırında Həzrət İsa'nın qıyıq gözlərlə təsvir olunması. Yəni, hətta o xristianlığın, belə deyətlər, rəsmi peyğəmbərinin özünü belə qıpçaq şəklində təsvir etmişdilər.
Düzdür, bəzi müəlliflər bunu hesab edirlər ki, bu Manqollar dövründə baş verib, lakin o abidənin tarixi Manqol dövründən xeyli qədimə gedib çıxır. Tarixdə Alban deyilən xalq əslində türk etnosudur. Albanların etnik mənşəyini əgər araşdırmaq lazım gələrsə, çox təəssüf ki, uzun müddət müxtəlif versiyalar yaranıb. Və daha çox da dayanılır ki, Albanlar Qafqaz dilli xalq olub. Və digər tərəfdən dedilər ki, Albanlar qədim mədəniyyətə malik idilər. Yaxşı, əgər Albanlar qədim mədəniyyətə malik Qafqaz dilli xalq idisə, bütün mənbələrdə vəhşi, dağıdıcı, mədəniyyət yaratmayan türklər nə cür oldu ki, bunları əritdilər? Və bunlardan heç olmasa bir iz qalmadı mı? Bunun üçün daha yaxşı olardı ki, biz mənbələrə müraciət edək. Bu mənbələrdən təbii ki, ən möhtəşəmi, baxmayaraq ki, 19-cu yüzillikdə bir neçə dəfə təhrif olunub, hətta 50-ci illərdəki nəşrdə isə 19-cu əsrdə olan təhriflərdən də dırnaq içərisində bir az da təkmilləşdirilmiş təhriflərə baxmayaraq, Albanlar haqqında ən gözəl informasiya məhz elə Alban tarixi əsərində öz əksini tapır. Burada nədən söhbət gedir? Qısa bir epizod tamaşaçıları yormadan. Xəzər xaqanlığının qoşunlarının mədayını tutandan sonra geri qayıdarkən özlərinə apardıqları Alban əsirləri və Alban katolikosu ilə Xəzər xaqanının sərkərdəsinin söhbəti, daha doğrusu Xəzər xaqanının oğluydu Şad. Şadla deməli, Alban katolikosu arasında bir söhbət var. O söhbətdən məlum olur ki, sən mənim atama həddindən çox, Viro adında katolikosuydu. Deyir ki, sən sifətdən mənim atama çox oxşuyursan, nurani sifətin var. Biz qardaş xalqlarıq və əmr verir ki, bütün Alban, əsir edilmiş Alban döyüşçüləri azadlığa buraxılsın. Yəni, Xəzər xaqanının oğlu, hansı ki, hər hansı bir universitet təhsili görməmişdi, hər hansı bir ali təhsil almadığı halda, Albanları özünə qardaş hesab eləyirsə və onları katolikosu ilə tərcüməsiz danışırsa, Xəzərlərin də türk olduğu hamı tərəfindən təsdiq edilibsə, onda Albanların kimliyini müəyyən etmək tamaşaçıların ixtiyarına qalır. Qıpçaqların mongoloid olmadığına dair elmi sübutlar. Çox vaxt qıpçaqları çalışırlar ki, belə deyək də, qaba sifətli, güya enli sifətli, qara qaş, qara göz formada təsvir etmələrinə baxmayaraq, bu da təbii ki, yanlışlığın biridir. Niyə? Çünki türk xalqlarında ölünün yanına balballar düzmək dəbdə idi. Ona balbal daşı deyirdilər, yəni insan rəsimləridir. Və qəribəlik nədir? Əgər bəzi alimlər bunu mərhumun özü hesab edirlərsə, lakin etnografik materiallar tam bunun əksini göstərir. Belə ki, türk xaqanlarını dəfn eləyəndə o daşda təsvir edilənlər onların düşmənləri olurdu çox vaxt. Ona görə də o balballarının üstlərində əks etdirilən adamların o mongoloid cizgilərini çox təəssüf ki, qıpçaqlara aid edirlər. Məsələn, qıpçaqların birbaşa var belə deyək, babaları Çin mənbələrində Dinlin adlanan xalq gedir. Dinlinlər antropoloji baxımdan göy-göz, sarı-saç təsvir edirlər və sifətləri ensizlik. Və qıpçaqların izlərini Ukraynada araşdıran antropologlarda qıpçaq qəbirlərindən tapılan bütün insan iskeletləri üzərində araşdırmalar apararkən bu nəticəyə gəlir ki, bu adamların sifətləri o qədər də enli deyildi. Yəni, qıpçaqlarda mongoloid elementlərinin güclənməsi daha çox Manqol yürüşləri dövründə olmuşdu. Və o Manqollarla qarışma nəticəsində həmin o dediyimiz mongoloid elementlər, yəni enli sifətlilik və qıyıq, yəni qıyıq gözlülüklə badamı göz quruluşunu bir-birinə qarışdırmaq lazım deyil. Gözlərin qıyıqlığına təsir edən əsas şey gözün daxili bucağını örtən və epikandus adlanan qırışdır. O qırışları təbii ki, biz skelet materialında tapa bilmərik. Lakin təsvirlər var. Bu təsvirlər nəticəsində məlum olur ki, qıpçaqlar heç də çoxlarının zənn etdiyi kimi mongoloid sifət quruluşuna malik olmayıblar. Ən azından boylarının ucalığı ilə
qıpçaqlar ruslardan seçilib. Biz məsələn rus deyirik, rus sözünün özünü izah eləyərkən deyirlər ki, bu sarışın mənasını verir. Və əgər rus dilində rus özü o qədər sarışın olduğu halda qıpçağa Palovova Tsveta, yəni sarışın deyirsə, onda hansı mangaloiddən söhbət etmək olar? Yəni, göy gözlü, sarı saçlı mangaloid da hələ antropoloji elmində rast gəlmir. Peçenək qırğını, Bizans qıpçaqları, Anadolu qıpçaqlarına qarşı. Qıpçaqlar Türk tarixində möhtəşəm rol oynamaları ilə yanaşı, çox vaxtda ayrı-ayrı imperiyaların əlində, belə deyək, alətə çevriliblər. Bunlardan biri təbii ki, çox deməli, faciəvi hadisələrdən biri, yəni Peçenək qırğınında biz bunu görə bilirik. Yəni, Bizans tərəfindən qızışdırılan qıpçaqlar faciəvi şəkildə demək olar ki, o indiki Ön Asiyada, yəni Türkiyə ərazisində, yəni Anadolu'da yaşayan qıpçaqların bir gecədə demək olar ki, axırına çıxmışdılar. Yəni, bu bəzən qıpçaqlarla bağlı bu faktlar da demək mümkündür. Təbii ki, bu da yəqin ki, çox vaxt maraqlarla bağlı idi, ictimai, siyasi maraqlarla və çıxışımızın əvvəlində dediyimiz kimi daha çox əraziyə mənsub, daha çox ərazi ələ keçirmək uğrunda olan mübarizə idi. Və bununla yanaşı təbii ki, Türk tarixində, məsələn, Misir Məmlük Sultanlığını qurmuş deyək, ondan sonra Xəzər Xaqanlığının quruluşunda iştirak eləmiş xalqlardan biri kimi deyək, Hindistanda, məsələn, Türk dövlətinin yaranmasında böyük rol olmuş bir xalq kimi təbii ki, qıpçaqların xidməti danılmazdır. Yəni, ümumiyyətlə, əgər o dövrün, yəni orta əsrin tarixi coğrafiyasına nəzər yetirsək, qıpçaqlar təkcə Oğuzlarla qarışma və konfrontasiya durumunda deyil, eyni zamanda Türkün digər qolları ilə təbii ki, təmasda olmuşdu. Bunlardan biri də bugünkü Volqa boyunda yaşayan Türk xalqlarıdır. Volqa boyunda yaşayan Türk xalqlarının etnogenezində isə Bulqarlarla yanaşı, eyni zamanda qıpçaqlar böyük rol oynamışlar. Cənubi Qafqaz dedik, Oğuzlarla qıpçaqlar. Mərkəzi Asiyada yenə Oğuzlarla qıpçaqların qarışması nəticəsində. Və bu qarışmaya daha çox xidmət edən təbii ki, eyni dinin, yəni qıpçaqların İslam dinini qəbul etməsi oldu. Qıpçaqların İslam dinini qəbul etməsi 11-ci əsrin sonlarından başlasa da bu proses xeyli çəkmişdi. Müsəlman qıpçaqlarla xristiyan qıpçaqların baş tutmayan iki döyüşü, Malazgirt və Qarni savaşları. Qıpçaq və qeyri-qıpçaqlarla, yəni qıpçaqların xristiyan səhvində döyüşdükləri iki səhnə var, daha doğrusu döyüşə hazırlıq səhnəsi idi. Bunlardan biri Malazgirt döyüş şərəfəsində olmuş hadisə idi. Yəni Malazgirt döyüşündə Bizans istədi ki, onlardan Oğuzlara qarşı istifadə eləsin, eyni zamanda Uzlardan və Peçeniklərdən də. Lakin sonunda qıpçaqlar qarşılarında bunlarla eyni dildə danışan bir xalqın olduğunu bilib, demək olar ki, Bizansın səhvində döyüşmədilər. İkinci belə bir hadisəni biz Qarni döyüşü dövründə gördük, 1225-ci ildə. Bu dəfə erməni-gürcü feodalları, yəni istəyirlər ki, qıpçaqlardan Cəlaləddinə qarşı istifadə eləsinlər. Lakin çox böyük sərkərdə olan Xarəzmşah Cəlaləddin, onlara duz və çörək göndərir, türk adətində. Duz və çörək isə türk xalqları ömrü boyu tapdalamır. Və duz çörək göndərəndən sonra Xarəzmşah Cəlaləddin, bütün deməli o İvani və Zaxarim Xarqırdızel qardaşları var idi, onların səhvində toplanan bütün qıpçaqlar hamısı Xarəzmşah Cəlaləddinin tərəfinə keçdilər. Və bununla öz türklüklərini hələ unutmadıqlarını sanki qeyd eləmək istəyirdi.